Değerli izleyiciler, her birinizi yeniden salamlayıram. Bugün yeni avtomobil, yeni bir avtomobilimizi təqdim edirəm sizlere. Buyurun, baxın. Kia Ceed 2019-cu il 1.6 dizel avtomat karabqadır. Avtomobil 203 min orijinal probektdədir. Hal-hazırda Almanya'dadır. Avtomobilimizi müştərisi çıxarsa, buyurub bizə zəng edə bilər. Gördüyünüz kimi, avtomobilimiz tam ideal vəziyyətdədir. 203 min probekt kilometr yol gedibdir. Cəmisi 1.6 pol nüfuldur. Monitordan tutmuş, hər şey, qızdırıcıları, soyuducusu, hər bir şey var. Avtomobilin rəng dəyən yeri yoxdur. İdeal vəziyyətdədir. Avtoamerika saytı vasitəsilə əlaqə saxlayıb bizlərlə bu avtomobil üçün sifariş verə bilərsiniz. Bakı təhvil qiymətini qoymuşuq orada. Bakı təhvil qiyməti 11 min avrodur. 2019-cu il avtomat karabka 1.6 dizeldir. Buyurun, yolunuzu gözləyirik. Dəyərli izləyicilər, hər birinizə Allahdan uğurlu işler arzuluyoruz. Bu avtomobil maraqlanmaq, almaq istəyən olsa bizə yaza və yaxud zəng edə və yaxud ofisə yaxınlaşa bilər. Avtomobil haqqında geniş məlumat verərik. Avtomobil qısa məlumatlarını verdim sizlərə. Tam ideal vəziyyətdədir, buruqsuz, heç bir problemsiz. Motor karabka ideal vəziyyətdə işləyir, yerində test olunub, yoxlanılıb da avtomobil. Bir daha müştərinin istəyinə videosunu, yoxlama videosunu görsədib, dəqiqləşdirə bilərik. Avtomobili almaq istəsəz, bizim saytda əlaqə nömrələrimiz ünvan görsədilir. Buyurun, siz də gördüyünüz kimi o nömrələrlə əlaqə saxlayıb və yaxud da ünvana birbaşa ofisə yaxınlaşa bilərsiniz. Hər birinizə uğurlar, avtomobil arzusunda olanlar, bu və ya digər Avropadan, Amerikadan, Koreyadan avtomobil istəyən şəxslərə biz avtomobil təşkil edib daşınmasın, çatdırılmasın, alınmasın, həll edə bilərik. Buyurun.